Salam hörmətli izleyicilər, yeni bir videoyla qarşınızdayıq. Bu videoda veteranlara verilən 80 manat müavinətinin artırılması ilə bağlı danışacağıq. Veteranlara verilən 80 manat müavinət nə qədər artırılır və hansı tarixdən artırılacaq? Bu gün sizlərə son məlumatı çatdıracağam. İlk olaraq video keçməzdən öncə bu videonu mütləq bəyənin ki, video daha çox insana çatсын. Eyni zamanda kanalımıza mütləq abunə olun ki, bu cür videolardan sizin daha tez xəbəriniz olsun. Bəli, hörmətli izleyicilər, veteranlara verilən 80 manat müavinətinin artırılacağı bildirilib. Veteranlarla bağlı uzun müddət ki video paylaşmırdıq, çünki veteranlarla bağlı verilən 80 manat təqaüdü hər hansı bir dəyişiklik yox idi. Ona görə də biz də video paylaşmırdıq. Ancaq veteranlara görə verilən həmin o 80 manat maaşın artırılmasıya bağlı yeni bir məlumat daxil olub. O səbəblə də biz də yeni video paylaşaraq vətəndaşlara məlumat vermək istədik. Hörmətli izləyicilər, bilisiniz ki, yanvar ayında əmək pensiyaları artırılmışdı və fevral ayında əmək pensiyaları 11% qaldırılmışdı. Bundan əlavə yanvar ayından ümumi dövlət sosial yardımda artdırılmışdı və adam başına 270 manata qaldırılmışdı. Və bu 2 pensiya və müavinətdən başqa heç bir nə təqaüddə, nə pensiyada, nə də ki 50 pensiyalarında heç bir artım olmamışdı və veteranlara verilən həmin bu 80 manat müavinətdə də heç bir artım edilməmişdi. Yanvar-fevral aylarında ancaq yeni bir məlumat daxil olub. Qeyd etdim hörmətli izləcilər, 50 pensiyalarında da yeni artımların olunacağı gözlənilir. Sadəcə 50 pensiyəçilərə bağlı yeni videomuz növbəti dəfə gələcək. 50 pensiyalılara bağlı yeni məlumatlar olacaq hörmətli izləyicilər. Bu video isə sırf veteranlarla bağlıdır. Veteranlara verilən 80 manat müavinət bu yaxınlarda artırılacaq hörmətli izləyicilər. Bir neçə gün ərzində veteranlarla bağlı yeni qərarın verilməsi və veteran pulunun artırılması ilə bağlı mövzu gündəmdədir. Qeyd etdim ki, bu barədə Milli Məclisdə müzakirələr aparılır və Millət Vəkili Vüqar Bayramov da bu haqqda açıqlamalar verir və yaxın günlərdə həmin veteran pulunun, yəni 80 manatın artırılacağını bildirib. Qeyd etdim ki, Həmin bu 80 manat müavinətinin 2 qat artırılması gözlənilir, hörmətli izləyicilər. Bilirsiniz ki, 80 manat təşkil edir həmin bu müavinət və 1-ci və 2-ci Qarabağ müharibəsində iştirak etmiş Azərbaycan vətəndaşlarına verilir və həmin bu müavinətin 2 qat artırılması gözlənilir. Yəni 80 manatdan 180 manata artırılaraq 160 manata çatdırılması gözlənilir. Bunun da səbəbi isə odur ki, həmin müharibə iştirakçılarının, yəni veteranların kommunal xərclərin artması ilə bağlıdır. Bilirsiniz ki, həmin bu 80 manat müavinət dövlət tərəfindən 1-ci və 2-ci Qarabağ müharibəsində iştirak edən vətəndaşlara verilir və həmin vətəndaşların kommunal ehtiyaclarının ödənilməsi məqsədi ilə həmin bu müavinət təsis edilib və həmin bu veteranlara təqdim olunur. Hər ay 80 manat onların kartına köçür və kommunal xərclərin artması ilə bağlı veteranların kommunal xərclərinin artması ilə bağlı son illərdə ümumiyyətlə kommunal xərclərdə müəyyən qədər limitlərdə artım var. Qazın limiti artırılıb, işığın limiti artırılıb və bununla bağlı əlbəttə ki, nazirlikdə tədbir görülür və veteranların verilən həmin bu komala ödənişlərinə görə verilən 80 manat müavinətinin də komala xərclərinin artması ilə bağlı olaraq artımı təbii ki, gündəmdədir. Və 2 qat miqdarda artırılacağı, hörmətli izleyicilər, 160 manata çatdırılacaq. Bunu da sizə qeyd etdim. Növbəti günlərdə bununla bağlı rəsmi qərarın artıq veriləcəyi gözlənilir və əvvəllər bu bir ehtimal idi. Yalnız söz-söhbət gəzirdi, artırılacaq, artırılmayacaq. Ondan sonra bağlanırdı, ancaq bu dəfə elə olmayacaq. 160 manata çatdırılacaq veteran pulu və yaxın günlərdə də bununla bağlı inşallah sevindirici xəbəri sizlə də paylaşacağam. Hörmətli izləyicilər, artıq videonu yekunlaşdırıram. Veteran pulu ilə bağlı yeni məlumatlar da paylaşacağam. Sadəcə bu günün videomuz bu qədərdir. Videonu mütləq bəninçi video daha çox veteranın. Eyni zamanda sosial müavinət alan şəxsin qarşısına çıxsın. Eyni zamanda kanalımıza mütləq abunə olun ki, bu cür videoları, son məlumatları, sosialya ilə bağlı yenilikləri paylaşdıqda sizin də dərhal xəbəriniz olsun. Növbəti videoda görüşmək mərim.